Səhər saat 9 radələrində rayonun Çapağan kəndində yanğın olub. Yanğın Babayev Oktay İsaoğluna məxsus mal tövləsində meydana gəlib. Nəticədə 40 kvadrat metrlik tövlə tamamilə yanıb. Yanğın zamanı tövlədə malqara olmayıb. Lakin tövlənin çardağında olan 300 ot bağlaması yanaraq külə dönüb. Yanğına səbəb elektrik xəttindəki qısa qapanma olub. Səhər durdum, malları sürdüm, gəldim çörək yiyirdim. Gəlin çıxdı ki, bəs toğla yanır. Elə şifirlərin partılısından elə bir ki, daha nəsə partılıyıb, part, düşdük, gördük, yanır. Səbəb elektrik naqilindən, şinordan alışıb yanır. Yanğın zamanı xəsarət alan olmayıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə xidmətinin 2 maşını və canlı qüvvəsi cəlb olunub. Yanğın saat 11:30 radələrində söndürülüb. Pərvanə Mustafayeva, Pərviz Səlimli, Samir Rəsulov, Kanlis Xəbər.